Salam, hörmətli tamaşaçılar. Yada düşər xatirələr verilişində xoş gördük sizi. Hər birinizin ürəyincə olacaq maraqlı müsahiblərlə görüşünüzə gəlmişik. Dünyanı dolaşan xalçaları, batika sənəti nümunələri, rəsimləri ilə könülləri fəth edən xalçaçı rəssam Afaq Kərimova və əvəzsiz səsi olan Azərbaycan Respublikasının əməkdar artisti Anar Şuşalı bugünkü verilişimizin qonaqlarıdır. Hər ikinizi xoş gördük. Afaq xanım, siz bugün verilişimizə gözəl sənət nümunələri ilə təşrif buyurmuşsunuz. Elə gəlin söhbətimizə, bu qədim sənətə sevginizdən və bağlılığınızdan söhbət açaq. Necə oldu ki, bu sənətə gəldiniz? Bu gün gətirdiyim bir neçə batika əsəridir ki, onlar mənim sonuncu işlərimdir. Ona görə əl attım, elə sonuncu işləri gətirdim. Amma qalan işləri, yəni əlim çatmır, hərəsi bir muzeyin eksponatıdır deyə. Uşaq vaxtı mənim dediyim söz olmayıb ki, böyüyəndə rəssam olacam. Bu, axarı ilə belə bir vəziyyət yarandı. Valideynlərim kitab qrafikası üzrə maraqlı rəssamlar olublar, rəhmətliklər. Evdə ümumiyyətlə yaradıcı bir abhava olub həmişə. Musiqiyə hər birimizi, 4 övlad olmuşuq, hamımızı musiqiyə yönəldiblər, paralel olaraq, başqa sənətlər olaraq. Amma mənim bir rəssam kimi anam rəhmətli sənədlərimi yığdı Əzimzadəyə ki, yolun budur, sən kağızlardan əl çəkmirsən. Bir də ayıldım ki, Əzimzadədə oxuyuram. Axarıdan yalnız sonra universitet illəri. Bəxtim gətirib mənim nə barədə deyim üstə, bu yaradıcılıq yollarında mənə elə şəxsiyyətlər yanı dərsləyiblər ki, həm unutmaq olmur, həm də minnətdarlığım həm hər zaman var. Yəni, gəlin onları yada salaq. Dünya şöhrətli Lətif Kərimov dərsləyib və birinci kursdan deyim sizə, yəni onun qayğısını, diqqətini mən hiss eləmişəm. Nə çəkirdimsə, həmişə baxırdı. Götürüb aparırdı müəllimlər otağına göstərməyə. Birinci kursdan universiteti bitirdik. Ailə qurdum, yəni bəlkə də tanıyırsınız. Həyat yoldaşınızdır, Rafail Əsədov. Bizim Azərbaycan televiziyasında uzun illər çalışıb. Bəli, Asliyevənin baş rəssamı olub uzun illər. İlk illərdən biz, yəni uzaqlaşdım biraz Bakıdan, uzaqda kirayədə qalırdı. Bir deyirəm, zəng eləyir ardıcıl Lətif müəllim ki, bəs biz onu nahaq oxutdurmamışıq, çəkilib oturub özü üçün işləyir. Yəni özüm üçün işləmirdim, sözsüz ki, yəni yaradıcı işlər həmişə toxunurdu, sərgilərdə iştirak edirdim. Dediyi oydu ki, Azər xalçaya baş rəssam gəlməliyəm mütləq. O zaman belə şəxsiyyətlər var idi ki, yəni universiteti bitirmisənsə, akademiyada gəl müdafiə elə, mövzu götürə müəllim kimi dərsləyə bilərsən. Mən istehsalata üstünlük verdim və Azər xalça istehsalat birliyində uzun müddət baş rəssam işlədim. Və o zaman elə birinci ili eksperimental tex açası olduq, oradakı eksperimentlər eləmək və doğrudan da bugün muzeylərin eksponatı olan, məsələn, Füzuli, çox xalçalarım var ki, o eksperimentalda, çünki bir dənə toxunan işi təkrar eləmək çətindir. Anar, sizin musiqiyə olan məhəbbətiniz, nə vaxt hiss etdiniz ki, ham qarşısında çıxış eləyə bilərsiniz? Yəni, sənətə gəlişiniz nə vaxtdan oldu? Çox sağ olun. Əvvəla təşəkkür edirəm ki, bu gözəl verilişə mənə də dəvət etmişsiniz. Afaq xanımla, eləcə də Həqiqət xanım, sizinlə ünsiyyətdə olmaq mənim üçün çox xoşdur. Mənim sənətə sevgim elə uşaqlıq dövrlərindən başlayıbdır. Nə yaxşı ki, atam, anam məni və digər uşaqlar kimi, Şuşalı uşaqlar kimi musiqiyə yönəldiblər. Bir dəfə Üzeyir bəyin ev muzeyində 10 yaşım olardı. Atamla getmişdim eksponatlara baxmağa. Hansı ki, hal-hazırda dövlətimiz tərəfindən o muzey də bərpa olunur. Həmin muzeydə mən atamın qulağına pıçıldadım ki, mən oxumaq istəyirəm. O çox təəccüblə dedi ki, nə oxuyacaqsan? Dedim ki, mən Sevgili Canan oxuyacağım və durdum Üzeyir bəyin məşhur
büstünün yanında müzey, yani böyük zalının birində və orada ifa etdim. Bu sevgili zanan əsərin uşaq səsimlə təbii ki, orada eksponata baxmağa gələnlər hər kəs gəldi, dinlədi. İlk tamaşaçılarım da sən deməklə olarmış. Belə başladı mənim sənətə sevgim və özümü kəşf etməyim. Yavaş-yavaş mən Şuşadakı rayon tədbirlərində, şəhər tədbirlərində, mərasimlərdə oxudum. Və məlum səbəblərdən artıq biz Bakıya köçməli olduq və burada da sənətimi davam etdirdim. Mən belə hesab edirəm ki, həmişə bunu qeyd etmişəm, mən sənəti seçməmişəm. Sənət məni, sənət seçib məni. Mən qoymadı ki, ondan ayrı düşüm və çox minnətdarım mənə indiyənə qədər dəstək olan insanlara. Məmnuniyyətlə qeyd etmək istəyərdim və çox işıqlı xatirələrlə yada salmaq istəyərdim. Elmira Quliyevanı, əmim, xalq artisti, profesor Rafiq Hüseynov. Rafiqin özünün də qəşəng səsi var idi. Bir Bəli. Müddət o səsini, mahnıları vallara yazdırmışdı. Bəli, sizin İndi də çinçinə işlədiyiniz bir insandır. Tofiq Quliyev kimi, Vasif adı Gözəlov, Süleyman Ələsgərov, Allah qəni rəhmət eləsin, Arif Məlikov, bu insanların xeyri duasını almaq özü bir, ayrıca bir xoşbəxtlikdir sənət insanı üçün. Gənc yaşlarımda mənə dayaq durmaqları, sözləri ilə, əməlləri ilə dəstək olmaqları mənim üçün çox böyük şərəfdir. Gəlir ki, bu böyük qələbəmizdən, zəfərimizdən sonra sizin səsiniz də dəyişib, repertuarınız da elə özünüzdə, elə deyilmi? Əlbəttə ki, bu məqam çox qürur vericidir. Hər bir Azərbaycanlının qürur mənbəyidir və bizim müzəffər ordumuz Qarabağ torpaqlarını işğaldan azad etdi. Əlbəttə ki, bir sənət insanı olaraq, ona qədər ki, o dövrdəki yaradıcılığımla indiki qələbədən sonraki yaradıcılığım kəskin fərqlənir. Mənim səsim də, ürəyim də başqa cür oxuyur, səslənir təbii ki. Və bu məqam mənə sövq etdi ki, mən həm də bəstəkarlıq fəaliyyəti ilə də ciddi məşğul olan vətənpərvərlik mövzusunda silsilə çoxlu mahnı və Nizaminin qəzəllərindən ibarət, 5 qəzəlindən ibarət romans qəzəllər yazdım. Digər səbkili əsərlərim oldu və müəllif konsertində də bunlar səsləndi. Bunlar mənim üçün çox önəmli bir məqamlardır. Ulu öndərimiz Heydər Əliyev Amerika Birləşmiş Ştatlarına gedəndə sizin eskiziniz əsasında hazırlanmış xalçanı, Azərbaycan xalçasını Bill Clinton'a hədiyyə aparmışdı. Sonralar Bill Clinton sizin xalçanız haqqında çox gözəl rəylər söyləmişdi, düzdür? Bəli, elə şey olub? Olub, olub. Bir həftə məktub elə səsləndi, radiodan eşidirdim ki, o gözəl xalçanın mənasını anlayıram. Yəni, xalçanın mənasına söz düşürsə, sujetdən gedir söhbət. Ümumiyyətlə, mənə deyiləndə ki, portret xalçası, mən mütləq sujetə, mövzuya üstünlük verirəm. Tək o yox, başqa işlərimdə də, hər birində də ön planı Azərbaycançılığı həmişə çəkməyə cəhd eləmişəm. Demək olar ki, fonda, bütün tematika orada Azərbaycanın bütün mədəniyyətinə aid olan zənginlikləri, hər biri öz yerini tapıb, içəri şəhərdən diaqonal istiqamətdə uçan o ağ göyərçinlər, pul-pul görüntü elə idi ki, doğrudan da yəni xalçanın
portret belki de ikinci fona giderdi. Herhalde yazdığı o mektup ki minnettarlık mektubunda birinci onu qeyd edir ki o güzel xalçanın mənasını anlayıram. Müellif kimi elbette hoş gelirdi ki mənası esas da işlediğimiz işlerin mənası ürəyincə olmağını həmişə cəhd eləmişim. Çünkü bütün işlerimde ön plana Azərbaycançılığı, Türkçülüğü yani üstünlüğü vermişim. Siz Hüseyin Cavid'in müzeyinin tertibatçısı olmuşsunuz. Hüseyin Cavid müzeyinin tertibatı mənə təsadüfən yani alınmayıb, həvalə olunması. Çünkü ona kadar Turan xanım rəhmətli Cavid'in kızı sərgilərdən mənim Füzuli ve bir neçə sücretli xalçalarımı görüb ve Cavid xalçasını mənə sipariş vermişdi. O xalçadan sonra söhbət gəldi Nizami, o zaman da mən Nizami müzeyində baş rəssam işləyirdim. Bir deyorum kızlar dedi ki zallarda Turan xanım gəlib özü də çox ağır təbiətli bir qadın idi. Hər yani addımı atanda yüz ölçüb biçərdi ve ondan qabaq mənə deyilmişdi ki nə badə ona yox deməginə yani Turan xanım yox sözü eşitməsin. Düşdüm ki Turan xanım nə məsələdir? İstəyirəm Cavid Muzeyni, yani o mövzuya o kadar o sujetli xalçada daxil olmuşsan ki, tertibatını sənə həval edeyim ve bizdə rəssam, baş rəssam işləyəsən. Sözsüz ki, Turan xanıma yox demək olmazdı. Hemen ərəfədə təsəvvür edin, mən repressiya mövzusunu çox işləyirdim. Cavidlər mövzusunu, sonra İstiqlal Muzeyini də mənə dedilər ki, tərtibatı ilə gəlin məşğul olun. Nizami Muzeyinin bütün alt qədim dövr zallarından yuxarı zallara can tərtibatı verilirdi, orada işləyirdim. Və bir-birindən xəbərsiz, yəni hər biri deyildi ki, mənim də muzeyim. Yəni o mövzu elə axarı ilə şəhərdə demək olar ki, ən gözə görünən Yesenin Muzeyinə gən, yəni tərtibatını vermişdim. Və hər birində də mənim, yəni əvvəl əsərim alınıb, sonra deyiblər ki, tərtibat. Yəni dizayn işi belədir. Hansısa bir əsərin tematikası varsa, dizayn da onunla əlaqəli olur sözsüz ki. Anar, indi sizin tələbələriniz də var, şagirdləriniz də var. Mən Azərbaycan Milli Konservatoriyasının vokal kafedrasında dərs istəyirəm. Artıq neçə illərdir və təbii ki, bu illər ərzində gözəl vokalçılar, gənc vokalçılar da sinifimizdə yetişmişdi. Bu mənim üçün fəxir, fəxarətdir təbii ki. Amma bu gözəl auranı və mümbit şəraiti yaradan bizim Milli Konservatoriyanın rəhbəri Seyavuş müəllimdir. Mən ilk sənətə gəlişimdən indiyənə qədər biz bir yerdəyik. Afaq xanım, bildiyimizə görə sizin bir çox əsərləriniz Azərbaycanın Parisdəki mədəniyyət mərkəzində yerləşdirilib. UNESCO xətti ilə yəni açılan sərgilərdə Fransada, Parisdə Azərbaycan Mədəniyyəti Sarayının eksponatıdır. Amma Nizami Gəncəvinin yubileyi münasibəti ilə 5 xəmsəni bayaq Anar müəllim də dedi. Yəni yaradıcılığımız o qədər bir-birinə yaxın gəlir ki. Yəni 5 xəmsəni böyük ölçülü batikalar Heydər Əliyev fondu tərəfindən orada sərgilənmişdi. Oranın hal-hazırda eksponatıdır. Ondan sonra Məsəti Gəncəvinin yubileyi münasibəti ilə yəni Məsəti xanımın həm xalçası, həm batikası oranın həm eksponatıdır, həm də Parisdə nümayiş olunub. Bir il ərzində orada o yubileyi münasibəti ilə sərgilənib bu işlər. Bayaq Anar müəllim dedi ki, 5 xəmsədən mənim ifa etdiyi məsələ, mən onun səsinin də gözəlliyinə də heyranam, çox gözəldir. Yəni, çox üst-üstə düşərdi ki, bizim yaradıcılığımız, yəni o 5 xəmsənin Məsəti Gəncəvinin, yəni o əsərlər ki, məndə işlənib, yəni onun da həm səsin, həm görüntünün eyni vaxtda olmağını çox gözəl kompozisiya yaranır. Maraqlı bir kompozisiya.
insan zövq alır səsdən və görüntüdən. Bəli. Biraz təvazökarlıqdan uzaq da olsa, deyim ki, yani səs və görüntü üst bir yerdə olsa, əlbəttə maraqlı bir, mən də fərdi sərgiyə hazırlaşıram. Bəli, konsertlərimdə bu əsərlər ifa olunur və tamaşaçıların münasibətindən aydın olur ki, sevilib. Bu məni çox sevindirir, çünki mənim təxəyyülümdən gələn musiqi, ürəyimdən qopan səslər əgər digərlərinə xoş gəlirsə, mən çalışmalıyam ki, bu işi davam elətdirim. Belə fikirləşirəm. Və təbii ki, mənim də repertuarım həm bir ifaçı kimi, bəstəkar kimi də mən həmişə vətənpərvərlik mövzusuna önəm vermişəm. Saysız hesabı, artıq sayın itirmişəm. Çoxalır, çoxalmağa doğru gedir bu əsərlər. Bu günlərdə də Göləmail Muradın sözlərinə Azərbaycanım adlı bir şeirinə musiqi bəstələndi mənim tərəfimdən və mən yəqin ki bugün həmin o mahnını o əsəri ifa edəcəksiniz. Bəli. Afa xan, bildiyimizə görə sizin ailəniz sənətçilər ailəsidir. Düz qeyd elədiniz, evdə elə bir apavadır ki, yəni elə bir emalatxanaya, bizə qonağı gələn elə bir emalatxanaya və yaxud hansısa bir muzeyə gəlib, ev muzeyi kimi. Hərənin öz istiqamətində olan, yəni mənim səmtim dekorativ tətbiqi sənət oldu. Və uşaqlar heç biri o səmtə istiqamətlənməsə də yoldaşım yəqin cazibəsi daha güclü olub ki, oğlum Anar Əsadov, bu sahədə o da Respublikada tanınmış dizaynerdir. Əfşan Əsadova da Kukla Teatrının rəssamıdır və Dağıstanacan bir neçə yanı yerlərdə tərtibatları olub, onun tərtibatdan başqa fərdi sərgiləri ilin rəssamı kimi də yanı olub belə. Yəni uğurları çoxdur hər ikisinin. Yeri düşsə mən ailəmizlə fərəhlənirəm. Çox gözəl, çox gözəl. Biz də sizlərlə fərəhlənirik, Anarla, sizinlə. Çünki Azərbaycan incəsənətində belə insanlar var. Hörmətli tamaşaçılar, verilişimizi Anar Şuşalının vətənpərvərlik mövzusunda bir mahnısı ilə bitirmək istəyirik. Sağ olun, sağlıqla qalın. Gələn görüşədək. Mən sənə can dedim, çünki can dattən səninlə canlanır Azərbaycanım. Dünyaya gələndən damarımda qan eşqinlə dolanır Azərbaycanım. Eşqinlə dolanır Azərbaycanım. Dünyaya gələndən damarımda qan eşqinlə dolanır Azərbaycanım. Eşqinlə dolanır Azərbaycanım. Haqqa söykənibdir kökün dayağı, uzaq ulduzlardan gəlir Mərmərədən Altay dallarına can
Derbentten Tebriz'in bağlarına can. Ham bir ağızdan sene deyip can, seni kardeş sanır Azerbaycan'ım, seni kardeş sanır Azerbaycan'ım. Ham bir ağızdan sene deyip can, seni kardeş sanır Azerbaycan'ım, seni kardeş sanır Azerbaycan'ım. Hakka söykenimdir kökün dayağın, uzak yıldızlardan gelir surağın, gelir surağın. Arda adalet var, orada bayrağın. Hakka söykenimdir kökün dayağın, uzak bayrağın, orada dalgalanır Azerbaycan'ın, orada dalgalanır uca bayrağın, orada dalgalanır Azerbaycan'ın. Uca sen Azerbaycan'ım, benim sabahım.